Tovuz rayonunun Dondar quşlu kəndində vəhşicəsinə öldürülən Nərmin Quliyevanın qatili tapılıb. News 24 azad axıl olan məlumata görə, aparılan istintaq nəticəsində məlum olub ki, o 36 yaşlı İlkin adlı şəxsdir. Həmin şəxs Nərmin qızın evlərindən 600-700 metr aralığda yaşayır və ailəni yaxından tanıyır. Araştırma zamanı o da məlum olub ki, mərhum az yaşlı bir neçə gün qaranlıq zirzəmli də saxlanılıb.